Qeyd etdiyimiz kimi ayın əvvəli ilə hazırki rəqəmləri müqayisə etdik. Əslində 5 dəfədən də çoxdur deyə bilərik. 6 dəfəyə yaxındır. Çünki 671 yoluxma ilə başlamışdı avqust ayı, amma bu gün 3000 üzərindədir. Yəni ötən günün yoluxmasına baxsaq 3069, yəni 5 dəfədən çox bir artım var. Və rəsmi şəxslər də açıqlama verdilər ki, xüsusən də bu yoluxmanın bu qədər artmasının səbəbi Delta ştammıdır. Biz ötən ildə bu mövsümdə, yəni avqust ayında bir yoluxmanın sürətlə artmağını şahid olmuşduq və qapadılmalara getirilmişdi. 500 rəqəmlərində. Bəli, 500 rəqəmlərindir. Rəqəm eyni olmasa belə, amma yoluxma sayı sürətli artırdı. Ötən ildən fərqli olaraq bu il təbii ki, peyvəndləmə də həyata keçirilir. Yəni, buna paralel bu yoluxma. Niyə bu qədər artır? Bir kərə yoluxmanın səbəbi peyvəndlə əlaqələndirmək doğru deyil. Çünki peyvənd yoluxduğumuz zaman istifadə edə biləcəyimiz qoruyucu vasitələrdən biridir. Yəni, hətta belə bir bənzətmə eləyə bilərik. Gəmidə hava şəraitindən ötürü böyük dalğalar və fırtınların olma ehtimalı varsa, gəmidəki hər kəsin istifadə etməsi, lazım olduğu zaman istifadə edəcəyi, fırtınaya düşdüyü zaman ona kömək edə biləcək vasitələrdən biri can qurtaran jiletlərdir. Yəni, peyvənd də bir baxıma insanların daha rahat bir şəkildə müqayisə edə bilmələri üçün bu şəkildə bir vasitədir. Peyvənd yoluxma anında və yaxud böyük dalğalar olduğu zaman insanların daha çox ağırlaşmasının qarşısına alınmasında bizə dəstəkçidir. Bu artıq faz 4 tədqiqatları ilə sübut etirildi. Bununla yanaşı peyvənd xəstəxanalarda ağırlaşaraq reanimasiyaya düşmələrin ciddi bir şəkildə azaltma ilə yanaşı, həm də ölüm hadisəsini bir mənalı olaraq peyvəndlənməmiş insanlarla nisbətdə çox-çox-çox böyük fərq yaradacaq şəkildə 98%-in üzərində önləyə bilmə gücünə sahibdir. Ona görə bugün bir mənalı onu deyə bilərik ki, bəli, həqiqətən keçən ilə müqayisədə hal-hazırda dünyamız sadəcə bizim ölkəmiz üçün keçərli deyil. Fərqli aylarda da olsa davamlı bir şəkildə yeni dalğalarla üz-üzədir və yeni ştamlarla birlikdə bu dalğalar hər dəfə daha böyük aqressiya ilə, yəni yoluxma gücünə görə müqayisə etdiyimiz zaman gəlməkdədir. Hər nə qədər dünya səhiyyəsi bu xəstəliklə mübarizədə böyük imkanlar və təcrübələr əldə etmiş olsalar da, rəqəmlərin bu şəkildə yüksək artması və əfsuslar olsun ki, ölümlərin hələ də davam eləməsi dünya səhiyyəsi üçün və eləcə də milli hökumətlər üçün böyük bir problem olaraq davam eləməkdədir. Amma unutmamaq lazımdır ki, bu günlə dünən arasında fərq hər nə qədər xəstəliyin özünün yoluxdurma sürətində dəfələrcə artım olsa belə, keçən il 500 rəqəmlərində, yəni bizim ölkə misalından nümunə gətirirəm, rəqəmlərində bizim kimi bütün ölkələr sərt karantin rejimləri ilə tam qapanmalara gedərkən, bugün artıq peyvəndin sayəsində ondan dəfələrcə yüksək rəqəmlər qarşısında belə sərt qapanmalara gedilmir. Bu da peyvəndin bizə vermiş olduğu əslində bir gücdür, bir vasitə olaraq ondan istifadə edirik. Amma bütün bunlara baxmayaraq, hər bir artıq cəmiyyətin üzvü fərqindədir ki, bütün məsələ dalğanın gəldiyi zaman onun seyr edəcəyi ortalama 4-6 həftəlik müddət içərisində ən az itkilərə səbəb ola biləcək məsih üçün hər birimizin üzərinə əslində məsuliyyət düşür. Bu məsuliyyətlərin başında da peyvənd olub-olmamanızdan asılı olmadan dalğa anında xüsusən insanların 3 preventiv tədbirə bir mənalı olaraq riayət etmələri, günlük ictimai və məişət zəminində olan münasibətlərin minimalizə edilməsi, məcbur qaldığı müddət içərisində ünsiyyətlərə girilməsi kimi əslində bir məsuliyyət daşıyırıq. Bu sadəcə şəxsi xəstəliyimiz və yaxud özümüzün yoluxmamız, bədənimizin immun gücü, daha əvvəl yoluxub bu xəstəlikdən canımızı qurtardığımıza görə bizim daha dayanıqlı olmamız məsələsi deyil. Bu həm də dövlətə, hökumətə, cəmiyyətə, sevdiklərimizə qarşı olan həmrəylikdir. Çünki bizə aid ola biləcək, bizdən qaynaqlanan yoluxmanın miqdarının dalğa anında daha da artması ətrafımızda hansısa insanın yoluxaraq elə gün gələ bilər ki, xəstəxanalarda çarpayı tapa bilmədiyimizə görə hətta
daha büyük çətinliklər yaşamamıza səbəb ola bilər. Çünki heç bir ölkənin səhiyyə sistemi hər nə qədər hazırlıqlı olsa belə büyük dalğalar qarşısında, əlbəttə ki, Azərbaycan səhiyyəsi 5000 rəqəmlərinə keçən il belə hazırlıqlı olduğunu göstərdi günlük. Amma yay aylarında 5000, 4000-lərə çatan bugünkü rəqəmlər bizim ehtimal olabilecek payız aylarında rəqəmlərin qat-qat daha yüksək olmasından xəbər verir. Ona görə bugün fürsətdən istifadə edərək müzakirəsiz bir şəkildə nəticəsinin nə olduğu artıq dünyaya bəlli olan peyvəndlənmənin hər bir ölkədə çox sürətli bir şəkildə aparılaraq xüsusən payız aylarına cəmiyyətin 60%-dən çoxunun peyvəndlənmiş bir şəkildə artıq hadisəyə hazır olması gələcəkdə ola biləcək təhlükəli dalğalar qarşısında dövlətlərin də milli səhiyyə sistemlərinin də daha sağlam bir şəkildə mübarizəsi üçün imkan yaradır.